Gəlin bir anlıq bir dünya təsəvvür edək. Elə bir dünya ki, orada bütün talih, bütün ümidlər, bütün gələcək bircə rulet çarxının fırlanmasından asılıdır. Bax bugün biz Fyodor Dostoyevskinin Qumarbaz romanının məhz bu gərgin və ehtiras dolu dünyasına baş vururuq. Görək bir insanın ruhu bu ehtirasla necə ələ keçirilir. Baxın, bu sözlər əslində bütün romanın açarıdır. Bu sadəcə pul qazanmaq arzusu deyil, bu tam bir həyat fəlsəfəsidir. Zəhmətlə, səbirlə, illərlə işləməyi rədd edən və hər şeyi bir anda, bircə riskli gedişlə əldə etmək istəyən bir düşüncə tərzi. Baş qəhrəmanımız dünyanı məhz bu cür görür. Hekayəmizin məkanı Ruletenburg. Adı belə qumarı xatırladır, elə deyilmi? Amma bu gözəl Alman kurort şəhərinin parıltısının arxasında əslində tam bir ümidsizlik bataqlığı var. Hər yer borc, gizli intriqalar və gərgin bir gözləmə ilə doludur. Gəlin bu ümidsizlik səhnəsinin oyunçuları ilə tanış olaq. Borc içində üzən general, onun puluna görə azadlığını itirən Polina, generalın mirasına göz dikən Madmazel Blanche və bütün bu insanların mərkəzində dayanan, Polinaya xəstə bir ehtirasla bağlı olan Aleksey. Və işin ən maraqlı tərəfi nədir bilirsiniz? Hamısının gözü bircə nəfərdədir. Moskvadakı varlı nənədə. Təsəvvür edin o abavanı. Hər kəs nəfəsini tutub bircə şey gözləyir. Moskvadan gələcək o teleqramı. Hər qapı səsi, hər xışıltı onların ürəyini ağzına gətirir. Bəs nə xəbər gözləyirlər? Nənənin ölüm xəbərini. Çünki bu xəbər onların bütün borclarını siləcək, bütün problemlərini həll edəcək. Plan əslində çox bəsitdir. Nənə ölsün, miras qalsın. Hər şey həll olunsun. İlk baxışdan mükəmməl plan kimi görünür, elə deyilmi? Amma nə səhv gedə bilərdi ki? Demək olar ki, hər şey. Axı bu bir Dostoyevski romanıdır. Və budur hekayənin ən gözlənilməz dönüşü. Onların bütün problemlərinin həlli kimi gözlədikləri o nənə birdən-birə problemin özünə, hətta ən böyüyünə çevrilir. O sadəcə gəlmir, o bütün oyunu dəyişir. O gəlir və sağ-salamat. Təsəvvür edirsiniz, təkcə sağ yox, gümrah, enerjili və bütün planları alt-üst etməyə tam hazır vəziyyətdə. O evdəki şoku bir düşünün. Və o sadəcə gəlmir, həm də onların üzünə hər şeyi deyir. Bu sözlər göstərir ki, o heç də köməksiz, dünyadan xəbərsiz bir qarı deyil. Əksinə, ailəsinin bütün o hiləgər planlarından xəbərdardır və deyəsən, biraz da əylənməyə gəlib. Gəlin ruletin bir vacib qaydasını xatırlayaq. 0. Top sıfıra düşəndə kimin nə qədər mərc etməsindən asılı olmayaraq həmişə bir qalib var. Kassa, yəni ev. Və bu romanda 0 sadəcə bir rəqəm deyil. O tam məhvin, bütün ümidlərin puç olduğu o anın simvoludur. Bəs nənə nə edir? O, rulet masalarını görmək istəyir və elə o andaca oyuna vurulur. Düşünmədən ehtirasa qapılaraq oynayır və nəticə, cəmi 3 günə o böyük sərvətin demək olar ki, hamısı buxarlanıb gedir. Və bu sadəcə nənənin hekayəsi deyil, bu həm də Alekseyin gələcəyinin bir anonsu kimidir. Nənənin iflasından sonra səhnəyə baş qəhrəmanımız çıxır və hekayənin ən gərgin, ən unudulmaz anına, o bir möcüzəli gecəyə gəlib çıxırıq. Alekseyin taleyini həll edəcək o gecəyə. Alekseyin düşüncə tərzinə baxın. O, bəlkə udaram demir, uda bilərəm demir. O deyir, udmalıyam, başqa yolum yoxdur. Bu artıq ümid deyil, bu bir vəsvəsədir. Məntiqi riyaziyyəti kənara atıb, sırf iradə gücü ilə taleyi məcbur etməyə çalışır. Və möcüzə baş verir. İlk mərc gəlir. 30.000 florin. Bu sadəcə başlanğıcdır. Top fırlanır, ürəklər döyünür və o yenə udur. Və yenə. Pulu qoyur, udur. Ətrafında nə baş verdiyinin fərqində deyil. İnsanların heyrət dolu pıçıltıları, səsküy, heç bir ona çatmır. O, sanki trans vəziyyətindədir. Dünyada yalnız o var, bir də fırlanan o çarx. Və qarşısındakı pul yığını getdikcə böyüyür. Və gecənin sonunda masanın üzərindəki məbləğ inanılmazdı. 200.000 frank. Bir gecədə qazanılmış bir sərvət. O kassanı dağıdır. Bu onun həyatının zəfəri olmalıdır, elə deyilmi? Bütün problemlər həll olundu. Yoxsa yox. Həyatın ən böyük ironiyalarından biri də budur, deyilmi? Bəzən arzuladığın şeyə çatmaq əslində ən böyük məğlubiyyətin olur. Aleksey pulu qazandı, amma görəsən bu prosesdə nə itirdi? Alekseyin planı nə idi? O, düşünürdü ki, bu 200.000 frankla Polinanın azadlığını alacaq, onun sevgisini qazanacaq. Buydu arzu. Bəs reallıq? Reallıq tam bir fəlakət oldu.
Polina o pula və pulun Alekseyi çevirdiyi adama dəhşətlə baxdı və onu rədd etdi. Yəni pul onları birləşdirmədi, əksinə aralarındakı o son körpünü də yandırdı. Həyatının məqsədini itirən, sevdiyi qadın tərəfindən rədd edilən Aleksey nə edir? Tamamilə boşluğa düşür. Və belə anlarda fürsətçilər həmişə peyda olur. Madmazel Blanche da vaxtı itirmir və Alekseyi, daha doğrusu onun pulunu birbaşa Parisə aparır. Və beləcə Alekseyin enişi başlayır. O bir gecədə zirvəyə qalxmışdı. Amma indi biz onun o zirvədən necə sürətlə dibə yuvarlandığını görəcəyik. O qorxduğu, amma həm də arzuladığı o sıfırın tələsinə necə düşdüyünü. Bu zaman xəttinə bir baxın. Sürətə fikir verin. Avqust ayında o sərvət sahibidir. Cəmi 2 ay sonra, oktyabrda, o puldan əsər əlamət qalmır. 1 il 8 ay sonra isə nökərlik, həbsxana. Bu sadəcə eniş deyil, bu sərbəst düşüşdür. Və ən dibdə olanda özünə bu sualı verir. İndi mən nəyəm? Sıfır. O vəziyyətini anlayır, amma cümlənin ikinci hissəsinə fikir verin. Sabah nə ola bilərəm? Yenidən dirilə bilərəm. Bax, qumarbazın psixologiyası budur. Tam iflas anında belə, bir möcüzəyə, növbəti uduşla hər şeyin düzələcəyinə olan o sarsılmaz amma aldadıcı inam. Və tam bu məqamda talih ona son bir şans verir. Köhnə dostu cənab Astley ona bir xəbər gətirir. Polina onu gözləyir, unutmayıb. Bu bir seçim anıdır. Aleksey qumarı seçəcək, yoxsa sevgini. Cəhənnəmdən çıxış yolu onun qarşısındadır. Və roman bu cümlə ilə bitir. Sabah hər şey bitəcək. Amma hansı sabah? Polina'nın yanına gedib yeni bir həyata başlayacağı sabah? Yoxsa yenidən rulet masasına oturub hər şeyi geri qaytaracağı o sabah? Bu, hər bir aludesinin özünə verdiyi o əbədi sözdür. Sabah. Heç vaxt gəlməyən o sabah. Və əsər bizi bu sualla baş-başa qoyur. Bir insan öz ehtirasının əsrinə çevriləndə, oradan həqiqətən də çıxış yolu varmı? Bir qumarbaz oyunu həqiqətən tərk edə bilərmi? Bu sualın cavabı bəlkə də hər kəs üçün fərqlidir. Bu dərin psixoloji səyahətdə bizimlə olduğunuz üçün sağ olun.